Salam, xoş gəldin xanım. Məhəmmədin ikinci həyat yoldaşı. Aha, bəli. Siz Məhəmmədin yasına getmisiniz? Getmişəm, xoş gəldin xanım. Səhər tezdən zəng gəlib. Kim zəng eləyib? Baldızımın qızı, Pəri. Hə. Məni yığıb ki, daim rəhmətə getdi. Mən şok oldum, inanmadım. Dedim, nətər yani o... Bir dənə, onları qoy adam. Kənara, sənə bir sual verim. Tamara xanım, münasibətin necə idi Aysel'lə, Anar'la? Mən Aysel'i görməmişdim, Xoşqədəm xanım. Mən oradan çıxandan sonra Anar ailə qurdu da. Mən çıxandan sonra haradasa bir şükürdən zaddan belə sonra ailə qurdu. Hə, ailə qurdun, getdi, nə oldu, münasibətləriniz? Bunlar deyir ki, gəlin öldürübdü Məhəmmədi. Gəlinin sənlə münasibəti olub, Anarın sənlə... Heç mən gəlinin üzünü görməmişəm. Xoşqədəm xanım. Anarın münasibəti sənə necə olur? Bir dəqiqə, xanım, aydındır. Aysel'i qoyduq kənara. Anarın münasibəti necə olub sənə? Elə yaxşı deyil idi. Nə idi, də nə istəyirsən? Mənlə münasibəti. Necə yəni yaxşı deyildi? Nəyini yerdiniz? Tələbi nə? Yəni evdə dolanma yaxşı deyil idi. Də belə nətə deyil. Sən o evi, Məhəmmədin evini kimə görə tərk etdin? Mən? Hə. Elə əsas Anara görə, yəni Məhəmmədin özü çox yumuşaq, sakit adam idi. Nə orada efirdə səsləndi, o Anarın yoldaşı dedi ki, ya telefonda Məhəmməd mənlə dalaşır, nəm təhqir belə, elə şeylər olmayıb. O Məhəmməd mənə dirəndi ki, sən geri Oğuz'a qayıt. Mən dedim ki, orada çəkdiyim günləri mən bir də çəkə bilmərəm. Hansı günləri çəkirdiniz? Anar sizə çox nə... Çox pis günləri çəkmişəm, Xoşqədəm xanım. Dəhşət dərəcədə mən orada günləri çəkdim. Neyin yerdi? Mən... Anar neyin yerdi sizə? Geçdi sən məni, Xoşqədəm xanım. Bax, mən bir ailəm olub. Birinci ailəmdən mənim 4 dənə övladım rəhmətə gedib. Bilirəm, 4 övladınız olub, ölübdü. İkinci ailəni də övlad üçün qurdunuz. Amma ikinci ailədən bir qolu olmayan uşağınız olub, onu da öldürmüşsünüz. Qolu yox, qol üstə idi, Xoşqədəm xanım. Orada böyüdürlər söhbəti, yalan söhbətdi. Mənim uşağımın qolu üstündə idi. Biləkdən aşağı baş barmaq var idi. Bu biri barmaqları düzüləməsinə baləcə belə də gödək kimi. Yəni hiss olunurdu ki, barmaqdır. Bunun üçün belə. Uşağı mı öldürürlər, Tamara xanım? Mən uşaq öldürməmişəm. Ay Xoşqədəm xanım, mənim uşağım xəstə doğulub. Onu kim deyir elə? Bəs hanı uşaq indi? Dəfin olubdu. Nətər yanı, qaynatam olub. Məhəmmədin özü olub, anam olub, qonşular görüb, uşağımı dəfin edib, Oğuzun qəbirsanlığında basırılıbdı. Amma Anar deyir ki, siz onu yoxa çıxardınız. Ay Xoşqədəm xanım, nə danışırsınız? Subut var, hər şey var. Bu nə sözdür danışırlar? Bu nə qədər təhqir sözdür? Bu nə sözdür danışırlar mənim yaxşı, haqqımda? Yaxşı, bir dəqiqə. Tamara xanım, Anarla münasibətləriniz pis idi. Yəni Anar istəmirdi siz orada qalasınız, ona görə Şəmkirə mi getdi? Xoşqədəm xanım. Hə. İlqarla dolanırdım, qızı yaxşı idi. Anar evdə hər işə qarışırdı. Yəni o evdə böyükdəliyi Anar edirdi. Hı-hı. Aha, bax belə idi. Yəni həyat yoldaşınızın kredit götürməsi haqqında xəbəriniz var idi mı? Yox, Xoşqədəm xanım, yox. Mən heç vaxt bilməmişəm. Danışılır ki, güya o krediti götürüb mənim uşağıma sərf eləyib. Mənim uşağıma ümumiyyətlə yəni, həkim deyib ki, güya bir saniyə Tamara xanım. Anar mənə dedi ki, həkim deyibdi ki, uşaq Oğuzda olmaz, siz demisiniz. Ona görə uşağı xəstə olduğu üçün Şəmkirə aparmışsınız. Yox, Şəmkirə yox, o Gəncəyə gətirmişəm. Yəni, orada havaya kalbin... görə güya, bu doğrudur mu? Xoşqədəm xanım. Bu doğrudur mu? Alo. Tamara xanım, eşidirsinizmi? Deyirəm ki, bax, Anar deyir ki, uşaq xəstə olduğuna görə, Oğuzun havası ona düşmədiyinə görə uşağı aparmışsınız güya. Yox, yox, Xoşqədəm xanım, yox, yalan söhbətdir. Bəs nəyə görə Əli Gəncəyə getdiniz? Sağlam uşaq oldu. Bəs nəyə görə Gəncəyə getdiniz? 8 ayında əli qanaxma oldu. İki tərəfli burnundan qan açıldı. Uşağın qanı açılanda kəsmək olmurdu. Aha. Orada Karmen doktor var, Cuhud. O malicə edirdi. Onun yanına apardım. O da dedi ki, qız, özün ağırlığında pulu töyməsən, bu uşaq həyatda yaşamayacaq. Aha. Mən də məcbur oldum. Ay Xoşqədəm xanım, 4-5 dənə övlad bastırmışam mən. 5 övladım həyatdan gedir. Yəni, sırf gedir, uşağın, elə? Onda Əlində Anar doğru deyir də, uşağınızın sağlamlığı üçün qaldınız Gəncədə.
Anama zəng elədim, orada çox səhv yalan sözlər danışırlar. Anama zəng elədim ki, ana belə, bugün əlinin burnundan qan açıldı, bütün orada qonşular da hamısı deyilmiş. Tamara xanım, Tamara xanım, sizin ananıza zənginiz mənə lazım deyil. Sualıma qısa konkret, hə yox cavab ver, deyirəm ki, anar dediyi kimi siz uşağınızın sağlamlığı üçün mü Gəncəyə getdiniz, ya hə ya yox? Yo, mən elə orada... Niyə geri qayıtmadınız onda? Orada maddi cəhət də yox idi. Yəni, imkan da yox idi. Xanım, onda anar düz deyir də, maddi cəhət olmadığına üçün gedib qalmışsan uşağının səhəti üçün. Neysə, indi ikinci bir sualım. Siz uşağa həqiqətən də Məhəmmədin meydini göstərdinizmi, göstərmədinizmi? Göstərmişəm, xoş qədəm xanım.